Azərbaycanın qərb bölgəsində futbol hazırda elə də yaxşı vəziyyətdə deyil. Buna baxmayaraq Ağstafada qadın futbolu həm sevilir, həm də inkişaf mərhələsini yaşayır. 15 və 17 yaş olan bu yeni yetmə qızlar gələcəyin ulduzlarıdır. Ağstafa rayonunda yerləşən Asif Abdullayev adına 2 saylı orta məktəbin meydançasında məşq edən hər iki yaş qrupunda olan xanımlar heç də kişilərdən geri qalmırlar. Ağstafa gəncləri peşəkar futbol klubunun üzvləri baş məşqçilər Şahin Kərimov və Elmirə Əhmədovanın rəhbərliyi altında 2010-cu ildən futbolun sirlərini öyrənməyə başlayıblar. Seç seçlərində məşq olduq. Qızları futbolla cəlb elədik sağlamlıqları üçün həm də gələcəkdə yığıma komandamız üçün futbolçu yetişdirmək məqsədilə Ağstafa rayonunda başladıq bu işi görməyə. Və işəyirəm ki artıq bu komandan yaranma sözünə aliyyətdir. Hələlik nəticəmiz yüksək səviyyədə olmasa da fakt götürəndə komandalar var hər çı komanda yaratmışıq. Aqşafa gəncləri komandası ilk dəfə yarananda klubun heyətində cəmi 5 futbolçu olub. Amma qısa müddət ərzində inkişaf edən klub hazırda 23 futbolçu ilə hazırlıqlarını davam etdirir. 5 qızla başladıq məşqə. Tədrizən, tədrizən yığdıq. Aqşafada oğlan futbolu ilə bərabər, kişi futbolu ilə bərabər qızların futbolunu da ucaldadıq. Azərbaycanda ön mövqelərə Aqşafa futbolunu çıxartmaq Yağancı Gənc Cəlazət də söz verəcək. Zülf cinsin nümayəndələri həm də Azərbaycan çempionatının U17, UNICEF və U15 qızlar liqasında mübarizə aparırlar. Komandaların gənc olması respublika birinciliyində də özünü göstərir. Çünki çempionatda çıxış edən hər iki klub turnir cədvəlində elə də yaxşı mövqeydə qərarlaşmayıb. Buna baxmayaraq qızlar heç də həvəsdən düşmürlər. Klubun çalışdırıcısı Elmirə Əhmədova isə istedadlı qızların valideynlərinə müraciət etdi qız komandasında məşq olmaq çox çətindir. Onların yığılmasında, yarışların, məşqlərin təşkil olunmasında çətinliklərimiz var. Mən valideynlərə müraciət edirdim ki, qızlarını bizim məşqimizə göndərməyə çəkinməsinlər, göndərsinlər. Həm onların sağlamlığı üçün, həm də Aksəfamızın şərəfini qorumaq üçün bizə qızlar lazımdır. Biz də çalışırıq, əlimizdən gələni eləyək. Komandanın 1 nömrəli qapçısı olan 17 yaşlı Lalə Bilalova klubda əla çıxış etdiyinə görə millinin heyətinə də dəvət alıb. Amma Əlcəz sahibi yığımada 1 ay məşq etdikdən sonra yenidən doğma komandasına qayıdıb. Ağstafada təcrübə toplayan Lalə yaxın günlərdə əsas komandaya qayıdacağına inanır. 2 ildir futbolla məşğul olan Bilalova gələcəkdə tanınmış futbolçu olmaq arzusundadır. Futbolu çox sevirəm. Həmişə də arzulamışam ki, Ağstafada ümumiyyətlə dünyada Azərbaycan futbolu olsun. Və istəyirəm ki, ə, irəliyəm futbolumu davam elətdirəm, göyüş nailiyyətlər alan, artırmaq istəyirəm. Daimə olmasını istəyirəm futbolun yaxşı oynayıb başqa komandalara düşüb məşhurlaşmaq istəyirəm. Onu da qeyd edək ki, Azərbaycanda qadın futbolunun inkişafı yolunda müəyyən addımlar atılıb. 2012-ci ildə isə 17 yaşlı qızlar arasında dünya çempionatı məhz Azərbaycanda keçiriləcək. İsmail nəsibli Orxan Musoğlu Ürken TV Ağstafa